uzun illərdir ki, haqqı satan, mediada işləyən, əziyyət çəkən, mənzər şəraiti doğrudan da bərbat vəziyyətdə olan jurnalistlər prezidentin bu qayğısından kənarda qalıb. Bəzi qüvvələr, hakimiyyətin daxilindəki bəzi qüvvələr bunu Əli Həsənovun layihəsi kimi təqdim edərək sıradan çıxarmaq istəyirlər ki, yəni uğursuz layihədir. Bu Əli Həsənovun yox, bu cənab prezidentin layihəsidir. Jurnalistlərə yönəlib. Bunu bəlkə də ola bilər belə təqdim edirlər ki, problem həll olunubdur. Ehtiyacın o jurnalist qalmayıb. Xeyr, böyük əksəriyyət ehtiyacın o jurnalistlər məhz mənzil almayıblar. Dəyərli izləyicilər, Kanal Olsun efirindən sizləri salamlayıram. Efirdə mən Şamimi sizinləyəm. Qonağım isə tanınmış jurnalist Məhəmməd Əli Qərblidir. Məhəmməd Əli bəy, xoş gördük sizi. Çox sağ olun Şaman bəy, minnətdaram dəvətə görə. Təşəkkür edirəm. Məhəmməd Əli bəy, Mənzil İnşaatı Dövlət Agentliyinin açıqladığı məlumata görə onun sərəncamına daxil olan mənzilləri güzəşli əldə etmək hüququ olan vətəndaşların sırasına jurnalistlər də daxil edilib. Bu imkanı ehtiyacı olan jurnalistlərə yaradılan imkan kimi dəyərləndirirsiniz, yoxsa necə? Təşəkkür edirəm suala görə. Bu çox aktual mövzudur. Şamil bəy, əslində bu bir jurnalistlərin, necə deyərlər, bir könlünü almaq, bir formalizm xarakteri daşıyır. Buradan jurnalistlərə heç bir dividend düşmür. Çünki nəyə görə? Bildiyimiz kimi jurnalistlərin mənzil sosial vəziyyətinin yaxşılaşdırılması ilə bağlı cənab prezident tərəfindən mühüm addımlar atılıbdır. Bunun da ən bariz nümunəsi bundan əvvəl iki binanın jurnalistlərə paylanmasıdır. Yəni 2013-2017-ci illərdə iki dənə bina tikilərə jurnalistlərə paylanıb. Düzdür, həmin vaxtı bu binaların paylanmasında obyektivlik çox zəif olubdur. Mən deyərdim ki, bəlkə də 30% əsr jurnalistləri alsa da 70% bir sıra baş redaktorların yaxınları, katibələri, sürücüləri mənzil alıblar jurnalist adıyla. Bu da Əli Həsənovun dönəmində olubdur. Sonradan da Əli Həsənov vəzifəsinə azad edildi. Həmin binanın bölgüsü və tikintisində rolu olan kütləvi informasiya vasitələrinin Dövlət Dəstəyi Fondunun rəhbəri Vüqar Səfəri və digər onun ətrafında olan bəzi şəxslər həbs edildi. Yəni bundan sonra 3-cü binada hazır idi. Məhz 3-cü binanın təməlini cənab prezident qoyanda sərəncamı da var ki, bu jurnalistlər üçün tikilir. Bina hazır olanda bu proseslər başladı və çox maraqlıdır ki, ondan sonra bu 2020-ci ildə hazır idi bina və paylanmalı idi. Bu bina paylanmadı. Heç bir də indiyə kimi izahat verilməyibdi. Yalnız 2 il əvvəl bir qrup 38 nəfər biabırçı bir siyahı ilə bilmirəsə o siyahını kim hazırlayıb, niyə hazırlayıb, imza atdılar ki, bu binalar şəhid ailələrinə mənzillər verilsin. Biz şəhid ailələrinə bir jurnalist kimi başımızın tacıdılar, onlarla bağlı bütün problemlərin istimaliləşməsinə yaxından iştirak edirik, onların mənzil təminatının, bütün sosial təminatların yüksək səviyyədə olmasının tərəfdarıyıq və dövlətimiz də bunu qarşılayır. Onlar üçün kifayət qədər də mənzil var, mənzil fondu var, yəni mənzillərlə təmin oluna bilərdi. Belə bir qərarın verilməsi eyni zamanda bu iki həssas təbəqəni bir üzə qoymaq cəhdi kimi də dəyərləndirilə bilər. Və həmin 38 nəfər imza atan ki, jurnalistlərə verilməsin mənzillər, onların özləri böyük əksəriyyəti mənzil alan, digər iki binada mənzil alan jurnalistlərdir. Baxın, bu məsələ ilə bağlı direniş göstərən jurnalistlər var. Məsələn, uzun illərdir ki, haqqı satan, mediada işləyən, əziyyət çəkən, mənzil şəraiti doğrudan da bərbat vəziyyətdə olan jurnalistlər prezidentin bu qayğısından kənarda qalıb. Bəzi qüvvələr, hakimiyyətin daxilindəki bəzi qüvvələr bunu Əli Həsənovun layihəsi kimi təqdim edərək sıradan çıxarmaq istəyirlər ki, yəni uğursuz layihədir. Bu Əli Həsənovun yox, bu cənab prezidentin layihəsidir. Jurnalistlərə yönəlib. Bunu bəlkə də ola bilər belə təqdim edirlər ki, problem həll olunubdur. Ehtiyacın o jurnalist qalmayıb. Xeyr, böyük əksəriyyət ehtiyacın o jurnalistlər məhz mənzil almayıblar. Bunu bu dövlətin əlaqədar qurumları yoxlasın. İndi MİDA sualınıza gəlirəm, biraz geniş ekskurs elədim. Bu MİDA elan verib ki, güya ki, jurnalistlər bu məsələdən, güzəşli mənzildən yararlana bilərlər. Siz bilirsiniz, bu MİDA-nın reputasiyası çox zədəlidir. Bu özü hələ digər kateqoriya insanlara güzəşli mənzillərin paylanması ilə bağlı bərbat bir vəziyyət yarandı. Dövlət Təhlükəsizlik Xidməti, digər hüquq mühafizə orqanları orada araşdırmalar apardı, həbslər həyata keçirildi. Bunlar deməli 5 saniyə, 8 saniyə ev almaq mümkün deyil. Yəni sistem açılaraq sən orada qəbul olundursa, sənədlərin qəbul olunsa, düşdünsə, oynamalısan və gör ki, udmalısan. O da mümkün deyil. İnsanlar 3000, 5000 haqq yerə pul verirlər ki, oradan mənzil uçsunlar. Bu bazara çevrilmişlər, qara bazara. İndi təsəvvür edin ki, mən dünənlər o məlumatı oxudum, çox ağır kriteriyalar qoyublar. Məsələn, mənim kimi jurnalist ki, 15 il stajı olan və media reyestrinə daxil edilmiş bir jurnalist müraciət edə bilər. Belə jurnalistlər az qalıb, açığını istədiyi, mənzili də olmayan.
Məsələn, mən orada öz kriteriyada özümü gördüm. Amma araşdırdıqda məlum oldu ki, bu da tam demək deyil. Yəni, kriteriyalar sizi qanun etmir. Yox, kriteriyalar götürək ki, qanun etmir. Çətindir, bəli. Məsələn, mən düşürəm, düzdür. Mən özümdən danışıram. Gedib sənədlərimi hazırlayıb verəndən sonra, bu demək deyil, mənzilə təmin olunmadır. Özü də pul ödəməliyim mənzilə. Hələ mən o həmin o biabırçı bir oyun var, o oyunda. 8 saniyə mənzil alma prosesində iştirak edirəm. Məhəmməd Əli bəy, yer gəlmişkən qeyd etdiniz ki, üçüncü bina hansı ki jurnalistlərə verilməli idi. Onu vermək istəməyən bəzi qüvvələr var jurnalistlərə. Niyə vermirlər? Maraqları nədir? Burada hansı qüvvələrin iştirakı var? Mən hesab edirəm ki, bu elə-belə qaynaqlana bilməz. Hər halda o cür tanınmış jurnalistlərə bir imza elətdirib, o siyahı ortaya çıxmışsa, deməli bunu kimsə təşkil edibdir. Yəqin ki, bunu iki versiya ola bilər. Ya prezidentə çatdırırlar ki, bu ədalətli bölgüsü ola bilməz, narazılıq yaradacaq. Biz bu təşəbbüsü edirik, amma əslində bizə qarşı kampaniya başlayır, hamı narazı olur. İkinci də yəqin ki, deyirlər ki, Əli Həsənovun dönəmində böyük narazılıq yarandı və mən aparılan təbliğatdan da hiss edirəm ki, o yöndə təbliğat keçib, bu Əli Həsənovun layihəsi kimi dəyərləndirib və uğursuz bir layihə kimi sıradan çıxarmaq istəyirlər. Mən konkret ad çəkə bilmərəm, çünki kimsə burada durub konkret söz demir. Yəni, bu pərdə arxasında aparılan oyunlarda, amma gedən proseslərdən görünür ki, burada təşkil olunmuş bir mexanizm var. Ümumiyyətlə, jurnalistlərin sosial durumunu necə dəyərləndirirsiniz? Azərbaycan jurnalistinin bugünkü sosial həyatı bir jurnalist kimi sizi nə dərəcədə qan edir? Jurnalistlər açığın isə deyim ki, sosial durumu elə də qənaət bəxş deyil. Məsələn, mən şəxsin özümdən də götürə bilərim. Mən uzun müddətdir ki, jurnalistikada çalışıram. Bizim aldığımız əmək haqqı çox cüzidir. Və əvvəlki qaydada dövlət tərəfindən maliyyələşmə aparılırsa, o rəqəmlər dəyişməyibdir. Və biz də əksər jurnalistlərin vəziyyəti sizə də bəllidir. Yəni, elə də ürək açan deyil. Yəni, bir jurnalistin bu cür şərtlərlə, bu cür bazardakı qiymətlərlə, bu cür əmək haqqı ilə Bakı şəhərində özünə pul toplayıb mənzil alması absurd bir şeydir. Midanın təklif etdiyi güzəşli mənzillərə jurnalistlərin aldığı məvacib yetərlidirmi? Bəli, orada iki şərt var. Bir var ipoteka və güzəşli mənzil. Mən hesab edirəm ki, çünki yazırlar da jurnalistlər, biz araşdırma aparmışıq ki, banklardan ipoteka götürmək üçün sənin ailənin gəliri ən azı, yəni əmək haqqı 1200 manat olmalıdır. 1100-1200 manat. Elə məvacib alan jurnalist mənə elə gəlir ki, çox az olar. Çox az olar. Bir jurnalist kimi maraqlıdır. Sizin hazırki maaşınız buna yetərlidirmi? Açıq desək, maaşınız nə qədərdir, məsələn? Mən rəsmi olaraq aldığım maaş ona yetərli deyil. Heç yarısı deyiləmir. Yəni, belədir vəziyyət. Azınacaqlıdır. Digər jurnalist həmkarlarınızdan bu barədə nə düşünürlər? Onların mən hesab edirəm ki, jurnalist həmkarlarımız bəziləri var ki, bu hər hansı ki, haqqı çatır, uzun müddətdə ev gözləyibdir, çox ağır şərtlərlə işləməyə məcbur qalıb ki, yəni sual oluna bilər, niyə o şərtlərlə? Çünki kriteriyalar var. Məsələn, mən daha ciddi təkliflər gəlibdir, başqa bir layihələrdə işləmək, amma hesab eləmişəm ki, burada mən ev növbəsindəyəm, getmir. Mənim kimi çoxlu jurnalistlər var ki, iş yerini dəyişməyiblər, amma onlar da təbii ki, narazıdırlar. Elə sosial şəbəkələrdə ki, reaksiyalardan görünür. Kim razı ola bilər ki, sən illər boyu çətin şəraitdə işlə, dövləti milli maraqların qorunması istiqamətində fəaliyyət göstər, amma axırda gəlsin, sənin haqqlı olan məsələni belə bir absurd vəziyyətə gətirsinlər. Tanıdığınız elə bir jurnalist varmı ki, çox ağır durumda yaşayır, maddi vəziyyəti ağırdır, kirayələrdə belə də səsürünür? Çoxdur, bəli, yəni biz tanıyırıq, özləri də yazırlar. İndi onu lap, birisi nə dərdir, insan deyir ki, mənim evim yoxdur, bir üçün inanmırlar ki, sən necə ola bilər ki, evin olmaya bilər və yaxud da deyirlər ki, evi var, yalandan deyir kirayə qalıb. Bu, kimin hansı vəziyyətdə olduğunu biz deyə bilərik. Məsələn, mən onlarla ad sadalaya bilərəm, tanıyıram. O, deyəcək də tərəfkeş deyir, dostunun adını çəkir. Bu, kimin hansı vəziyyətdə olduğunu dövlətin əlaqədar qurumları bunu araşdırmaq nədir ki? Sorğu verirlər, maraqlana bilərlər. Necə ki, əvvəlki qaydada sorğu ilə hamısını müəyyənləşdirib, indi elektron hökumət portalları vardır, hər şey elektronlaşıbdır. Bunu müəyyən eləmək çox da çətin deyil. Bəli, mən razıyam ki, haqqı olmayan adamlar da mənzilə iddia edirlər. Biz baxsan, jurnalist deyil, başqa yerdə işləyir, nə bilim, nə inir, haransa mətbuat xidməti rəhbəri o da ev istəyir. Bu başqa məsələdir, amma söhbət həqiqi jurnalistlərdən gedirsə, ehtiyacı olanlar çoxdur. Bəzi vətəndaşlar sosial şəbəkədə qeyd edirlər ki, jurnalistlər hansı ixtisas sahiblərindən üstündürlər ki, onlara ev verilməlidir. Bu fikirlərlə nə dərəcədə razısınız? Bilirsiniz, mən söhbət əsr jurnalistlərdən və sizin də fəaliyyətinizi mən görürəm, siz xalqın içində olursunuz. Sizə hansı
TBK'ya müraciət eləmir. Düzdür ya yox. Ziyalısı da eləyir, işdən çıxarılanı da, hüququ tapdalanı da, şəhid ailəsi də, qazi də. Mən istimailəşdirmədiyim mövzu qalmayıb. Çox böyük bir məsələlər var ki, istimailəşdirib həllinə nail olmuşam. Mən şəxsən özümü deyirəm. Bir jurnalist kimi. Onda niyə demirlər ki, bu jurnalistlər bizə müraciət edirlər? Biz cəmiyyətin əsas təbəqəsiyik. Biz cəmiyyətin çox belə avanqardı olan bir sahənin təmsilçiləriyik. O ki qaldı, bizim bəli, maddi imkanlarımız ona yetmir. Bəli, normal şərait yaratsınlar, jurnalistlərə normal əmək haqqı versinlər, reklam bazarını açsınlar müstəqil jurnalistlərə, biz özümüz gedib qazanıb ev ala bilərik. Təəssüf ki, o şərait yoxdursa, bizə və o iki binanı tikiblərsə, bunu dövlət layihəsidir, biz demirdik, pis idisə verməyərdilər. Düzdür yox, veriblərsə, üçüncünü də prezident jurnalistlər üçün təyin edibsə, niyə verilməsin? Mən ümumiyyətlə, mən bir jurnalist kimi tərəfdarıyam ki, Azərbaycan dövləti hər bir ehtiyacı olan vətəndaşını evdən təmin edilsin. Bəli, bu elə də olmalıdır. Bu demək deyir, biz deyirik ki, ancaq jurnalistlər evdən təmin olsun. Sadəcə, bu layihə ortada var deyə biz bunu tələb edirik. Ümumiyyətlə, bir jurnalist kimi Azərbaycan vətəndaşının sosial durumunu necə dəyərləndirirsiniz? Azərbaycanda mənzilə ehtiyacı olan insanlar nə qədərdir sizcə, xüsusən də Bakı şəhərində? Bakı şəhərində ümumiyyətlə, görürsünüzmü, mənzil həddindən artıq çox tikilir. Mən deyərdim, hətta tikinti bumu yaşanır, bir müddət yaşanıb, yenə də başlayıbdır. Ancaq maraqlı olan odur ki, evlərin qiymətləri dünyada analoğu olmayan səviyyədə bahadır. Yəni, dünyanın ən bahalı şəhərlərində müqayisə edəndə başda qiymətlər ondan bahadır. Və bu da normal əmək haqqı ilə dolanan insanların gücündə deyil. Baxırsan, bina tikilib, almaq gücündə deyirlər. Bina tikilib, bina tikilməmiş satılıb mənzillər. Bilirsiniz kimlər alır çoxunu? Gedin araşdırma aparın. Çoxunu oliqarx məmurlar, onların ətrafları, yəni pula əli çatan adamlar bir daşınmaz əmlak kimi alıb ya kirayə verir ya da saxlayırlar. Heç çoxunda işıq yanmır, yaşamırlar. Belədir. Bəli, mənzillə bağlı təəssüflər olsun ki, dövlətin layihələri var. Bax, bu midanın layihəsidir, sosial evlərdir, kirayə evlərdir. Kifayət qədər var. Amma bunlarla bağlı, bunların düzgün bölüşdürülməsi və yaxud da jurnalistlərin layihəsi düzgün bölüşdürülməsi, layiqli vətəndaşlara verilməsi ilə bağlı problemlər var. Jurnalist kimi, dediyiniz kimi, bir çox insanlarla ünsiyyətdə olursunuz. Əhalinin aldığı məvacib, maaş bugün qiymət artımı fonunda nə dərəcədə onların problemlərini əhatə edə bilir, onların problemlərini həll edə bilir. Mən hesab edirəm ki, bu günləri bütün dünyada qiymətlərin qalxması müşahidə olunurdu. Xüsusilə də Ukrayna müharibəsindən sonra bu Azərbaycandan da yan keçmədi. Biz də dünya iqtisadiyyatının bir parçasıyıq. Amma buradakı qiymət, indi bu dünyanın bir çox ölkələrində artıq qiymətlərin azalması, enişi müşahidə olunur. Amma bizdə bir nəsə qalxırsa o enmir. Bu da suyunu qiymət artımıdır, monopolist mövqeyidir. Bu günləri bazardan monopolist mövqeyidə olan ərzaqla bağlı elə şirkətlər var ki, onlar məhsul da özü gətirir, pərakəndə satışını da öz həyata keçirir, satış şəbəkələri də onlarındır. Və onların monopolist mövqeyindən çoxu qaynaqlanır. Bəli, ümumiyyətlə, insan bəşər olandan, sivilizasiya olandan güclü, güçsüz, imkanlı, imkansız, varlı, kasıb bu olubdur. Amma maddi nemətlərin bərabər bölgüsü və ona nəzarət mexanizmi düzgün qurulmalıdır ki, belə bir narazılıqlar da olmasın. Bugün Azərbaycanda sosial təbəqəni necə dəyərləndirərsiniz? Yəni, bir neçə təbəqəyə bölündüyünü söyləyə bilərsiniz, yoxsa necə? Bilirsiniz, bu suallar əslində siyasətçilərə aid olan suallardır. Mən amma jurnalist kimi, mən də görmək istəyirəm ki, və çox təəssüflər olsun ki, bizim siyasi partiyalarımız bu yöndə çıxışlar eləmlər. Amma əslində eləməlidirlər qiymət artımı ilə bağlı, əhalinin vəziyyəti ilə bağlı. Azərbaycanda belə statistik göstəricilərə görə hər şey normaldır. Amma biz problemləri görürük ki, heç də vəziyyət o dərəcədə də ürək açan deyil. Yəni, maddi çətinliklər vardır. Amma bu o demək deyil ki, dövlətimizin ümumi bütün yürütdüyü siyasət tənqid olunmalıdır. Çox təqdir olunması amillər də vardır. Bu günləri nəzərə almalıyıq ki, biz Qarabağ kimi böyük problemin həllində nail olmuşuq və orada abadlıq, quruculuq işləri gedir, çox böyük vəsaitlər ora xəstənir. Cənab prezidentin diqqəti Qarabağ probleminin həllinə, yəni ona yönəldi, amma bir sıra məmurlar var ki, əlaqədar qurumlara, onlar öz vəzifəsinin öhdəsindən layiqincə gəlsələr bu problemlər həllini tapar. Çox sağ olun, Məhəmməd Əlbəy, təşəkkür edirəm. Sağ olun, minnətdarım.